dünyasından gedir. Qarşılayın. Fransadan Zayen və Azərbaycandan Vüqar Muradov. Of course, I'm talking about the intercultural collaboration between Azerbaijan and France. Please welcome Zayen and Vüqar Muradov. Zayenə Azərbaycan dilində oxudurmuşam, mən də onun dilində oxumuşam. Bununla da biz demək istədik ki, Aqat olaraq demək istədik ki, biz Avropanı da bura gətiririk, özümüz də Avropaya gedirik və bütün dünyada diskriminasiyaya qarşı mübarizə aparırıq. Odur ki, Zayen üçün bir alqış istəyirəm, bizim müğənnimiz üçün, qonağımız üçün, Aqatımız üçün. Yaşasın Azərbaycanımız və onun Aqatı başda Gülsem xanım Səfərov olmaqla. Baden-Baden gəlir, hamını səhnəyə dəvət edirəm. Hamı gəlsin, bütün qonaqlar. Getdik. Hə! Sindiler şəhərimsən, açılan səhərimsən, mən bilsəm zəhərimsən, yenə içərəm səni. İstərəm hər gün səni, hissedeyim nəfəsini, əlimdə sənin əlin, mənə baxsın gözlərin. Baden, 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 Baden. Aqat heyəti adına, Aqat sədr olaraq minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. İnşallah gələn səfərlərdə